CSN rayon polis şöbəsinin əməkdaşları tərəfindən baş tutan əməliyyat axtarış tədbiri nəticəsində ayrı-ayrı vətəndaşların etibarından sui-istifadə edərək onlara qarşı dəvəduzluq etməkdə şübhəli bilinən rayon sakini Mazan Əzimov istintaqa cəlb olunub. Dindirmə zamanı o törətdiyi əməlləri etiraf edib. Araşdırma zamanı müəyyən olub ki, həmin şəxs vətəndaşlara qarşı dəvəduzluq etməklə 16 min manat civarında pulu ələ keçirib. Mən Əzim Olmazan Oktay oğlu, Sezan rayonu, Mirzələşbə sahibi üstəsi evi 40 numarında yaşayıram. Vətəndaşların etibarından sui-istifadə edib dəlazlıq elədiyimə görə Sezan rayonu polis əməkdaşları tərəfindən saxlanılmış. Peşmansız tutduğunuz əmələ görə? Faktla bağlı Siyazan rayon polis şöbəsində cinayət işi başlanıb. Həmin şəxsin barəsində məhkəmənin qərarı ilə həbs qət imkanı tədbiri seçilib. Emin Kərimov, Nüşabə Mikayıl qızı, Elgiz Abdurrahmanov, Dünya TV.